Aşağıdakı funksiyalardan hansı cüt, tək və ya bunlardan heç biridir? Elə isə ilk olaraq videonu dayandırıb özünüz yoxlanmağa çalışın. Gəlin tək və cüt funksiyaların nə olduğunu yadımıza salaq. Bunun üçün f(-x)-in nəyə bərabər olduğuna baxaq. Belə ki, əgər F, X, f(-x) f(x)-ə bərabərdirsə, O zaman bu funksiya cüt funksiyadır. Əgər f(-x) f(x) əvəzinə -f(x)-a bərabərdirsə, onda bu tək funksiyadır. Əgər bunlardan heç birinə ödənmirsə, onda nə tək, nə də cüt funksiyadır. Elə isə gəlin yığ funksiyaya baxaq. f(x) = 5/3 - x^4. Bunu müəyyən etmək üçün gəlin f(-x)-ın nəyə bərabər olduğuna baxaq. Bu bərabər olacaq 5 böl 3 - x-in əvəzinə -x yazacağıq. 10-un üstü 4. Mənfi -x üstü 4 nəyə bərabərdir? Belə ki, mənfi vur, mənfi vur, mənfi. Mən neçə dəfə saydım? Əgər mənfi ədədi 4-cü dərəcədən qüvvətə yüksəltsək, biz müsbət ədəd alacağıq. Bu bərabər olacaq 5/3 - x^4 və bu da bərabərdir f(x). Elə isə bu ilk funksiya üçün f(-x) = f(x). Deməli bu cüt funksiyadır. Gəlin digərinə baxaq. g(x) funksiyası verilib. Gəlin g(-x)-i müəyyən edək. Artıq siz bunu ay çalışmısınız. Elə isə videonu dayandırıb özünüz tapmağa çalışın. g(-x) = 1/-x + 3-cü dərəcədən kök altında -x Gəlin bunu sadələşdirək. Bunu -1/x kök6 ifadəni -1 vur x kimi yaza bilərik. Sonra da burdakı -1-i kök altından çıxara bilərik. 3-cü dərəcədən kök6 -1 nəyə bərabərdir? Bu -1-dir. Elə isə -3-cü dərəcədən kök altında x Sonra da -1-i ortaq vuruq kimi ayırsaq, bu bərabər olacaq - mötərizə daxilində 1/x + 3-cü dərəcədən kök altında x. Bu da -g(x)-a bərabərdir. Elə isə bu tək funksiyadır. f(-x) = -f(x)-ə və bu misalda g(-x) = -g(x)-ə. Gəlin 3-cüyə baxaq. Burda hx verilib. Gəlin h-x-i hesablaq. h-x = 2 üstü -x + 2 üstü mənfi, mənfi -(-x) bu da 2 üstü +x edir. Bu da elə hx-ə bərabərdir. Bu bərabərdir hx-ə. Burda sadəcə hədlərin yeri dəyişiktir. Deməli bu da cüt funksiyadır. Sonuncuya baxsaq, burada jx funksiyası verilib. Gəlin j səhvən y yazdım. Gəlin j - x-i hesablayaq. j - x = -x / 1 - -x. Bu da bərabərdir -x / 1 + x. Əslində burada mənfini ortaq vuruq kimi ayırmaqla və ya hansısa bir yolla jx-i və ya -jx-i almağın bir yolu yoxdur. Elə isə bu nə tək, nə də cüt funksiyadır.